Bu dünyadan yazıram sonuncu mektubumu. Yağıştan sonra çıxan yarım qurşaq kimiyəm. Yadında mı sinənə sıxıb körpə ovcumu, qucaqlayıb öpdüyün həmin uşaq kimiyəm. Bu dünyaya baxdığım ay könlümün aynası, xəyallarım üstündən adlayıb hara getdin. Hələ qulaqlarımda şirin ana laylası, sən məni ayrılığa ömürlük məhkum etdin. Yadında mı bağçada qızıl güllər açanda, şehli şehli toplayıb sənə bağışlayardım. Tutup körpə əlimdən üzərinə qaçanda, basıb ana bağrama öpüb alqışlayardım. İndi həmin bağçanı daha yağışlar yumur, yağışında sevgisi sən gedənə qədərmiş. Dünyada ən müqəddəs sevgi məhəbbət bumu, sensiz bütün sevgiler boş xəyalmış, ədərmiş. Sən mənə gülümün bir qərib əl kimisən. Əl uzattım bir kimsə yetmədi dayağıma. Ne kadar çağırsam da danışmırsan, dinmirsən. Həsrətin xalı sərilir ayağıma. Kimi çox istəyirsən soruşub yalvarardım. Əlbəttə səni deyib gülümsərdin özündə. Bu şirin həqiqəti sonralar anlayardım. Övladlar eyniymiş deme ana gözünde. Övladları yolunda əskər kimi düzlənər, çəkər qayğı yükünü, ömrünü verməz hədər. Nə qədər ki körpədir ən kiçik əzizlənər. Analar övladları sever ölene kadar. Sevinirdim özümü büyüdükçe anama, şıltaq nəvazişimlə onu elə yormuşam. Ne kadar yaxın idim büyüdükçe anama, sen demə büyüdükçe ondan uzak olmuşam. Xatirələrin hesabı yox, sayı yox. Şütüyür göz önümdən aşıb daşan çay kimi. Mənim xatirələrim ünvansız bir oxdu ox. Açılmaq istəməyən bir gümansız yay kimi. Yadında mı həmişə böyür tikan dəyəndə, girib ləmbə kolluqdan bir seçib dərərdim. Sapa düzüb asardım axşam evə gələndə. İlk nübarı həmişə yigib sənə verərdim. Bəzən evə geç gəlib dostlarla eylənərdim. Bəldən incik düşərdim nadınc əməllərimdən.
Ben xoşbəxt övlad kimi sevilmək həvəsindən. Sevgi etrafında özümü çok danlanam. İlk defa aşık olup sevmek yalanmış deme. Bir acı hakikati iller sonra anladım. Benim ilk məhəbbətim elə dananmış deme. Hər şeyindən keçərək qıymadı göz yaşıma. Ağlayanda güləndə hal alma can oldu. Bəstəyirdin analar ölməyir mənim balam. Bir zaman öləcəyim gəlməzi bilə ağlıma. Ömrünün sonuna dek şah zirveden inmedin. Tarihin acısına dillenmedin bir kere. Tesmiyesiz nefeste yuduma kadedin. Sen bilmene göre dökeceksin göğlere. Masindi cemalli. Bunu da çek.